İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan Qətərin paytaxtı Dohada Həmas lideri İsmail Haniyə ilə görüşüb. RTV xəbər verir ki, bu barədə İrna məlumat yayıb. Yayılan görüntülərdə Abdullahyanın Həmas siyasi bürosunun qərargahına gəldiyi, Qətər rəsmiləri və hərəkatın digər nümayəndələrinin müşahidi ilə Haniyə tərəfindən qarşılandığı əks olunub. Görüşün təfərrüatı barədə məlumat verilməyib. Qeyd olunub ki, bu onun Həmasın İsrail hücumundan sonra ilk görüşüdür.